Salam, tarix müəllimi Ülviyə İsmailova. Əvvəlki dərslərimizə nəzər salsaq görərik ki, 19-cu əsrin 30-cu illərində çarizmi müstəmləkə siyasətinə qarşı Şimali Azərbaycanın ayrı-ayrı bölgələrində üsyanlar baş verdi. Təbii ki, bu üsyanlar Çar Rusiyasını xeyli narahat edirdi və hökumət başa düşürdü ki, Cənubi Qafqazda inzibati idarə etmə sistemində dəyişiklik etməzsə, bu üsyanların qarşısını ala bilməyəcək. Sizcə, Çar hökuməti müstəmləkə rejimini möhkəmləndirmək üçün inzibati idarəçilikdə hansı dəyişiklikləri etdi? Suala cavab tapmaq üçün dərsimizi diqqətlə dinləyin. Bugünkü dərsimiz müstəmləkə rejiminin möhkəmləndirilməsidir. Təbii ki, Şimali Azərbaycanına tətbiq edilən islahatlar Azərbaycan xalqının vəziyyətini yüngülləşdirmək məqsədi güdmürdü. Rus müstəmləkəçiləri öz iqtisadi-siyasi maraqlarının həyata keçirilməsi üçün daha səmərəli üsullar tətbiq etdilər. Komendant idarə üsulunun ləğv edilməsi və burada inzibati məhkəmə sistemində islahat keçirilməsinin zəruriliyi barədə təkliflər Qafqazın baş hakimi İvan Paskeviç tərəfindən irəli sürülmüşdü. Rusiya hökuməti bütövlükdə Cənubi Qafqazda inzibati idarə sistemini dəyişdirməyi qərara aldı. Buradakı idarəçilik sistemini ümumimperiya inzibati sisteminə uyğunlaşdırmaq üçün islahatlar həyata keçirdi. 19-cu əsrin 40-cı illərində Çar Rusiyasının Şimali Azərbaycanda islahatlar keçirməkdə məqsədi bunlardır. Rus müstəmləkəçilərinin iqtisadi-siyasi maraqlarını təmin etmək, idarəçilik sistemini ümumimperiya sisteminə uyğunlaşdırmaq. Uzun müzakirələrdən sonra Çar 1-ci Nikolay Cənubi Qafqazda 10 aprel 1840-cı il tarixində inzibati və məhkəmə islahatı haqqında qanun imzaladı. Həmin qanuna əsasən Cənubi Qafqazın inzibati idarə sistemi Ümumrusiya ərazi bölgüsünə uyğunlaşdırıldı. Belə ki, Cənubi Qafqazda Rusiyada olduğu kimi quberniya, qəza, sahə, inzibati ərazi bölgüsü tətbiq edildi. Bununla yanaşı məhkəmə sistemi quruldu. Yeni qanuna görə xanlıqların yerində yaranan komendant idarə üsulu ləğv olundu və Cənubi Qafqaz inzibati cəhətdən iki yerə bölündü. Gürcü İmiriyyə quberniyası və Xəzər vilayətinə bölündü. Qəzalar yeni inzibati belgü üzrə bu formada paylanmışdı. Xəzər vilayətinin mərkəzi Şamaxı şəhəri idi. Xəzər vilayətinə Şamaxı, Qarabağ, Şəki, Bakı, Lənkəran, Quba və Dərbənd qəzaları daxil idi. Gürcü İmiriyyəti quberniyasının mərkəzi isə Tiflis şəhəri idi. Həmin quberniyaya Yelizavetpol, Naxçıvan, İravan qəzaları və Carbalakən dairəsi daxil idi. Həmçinin 1828-ci ildə yaradılmış Qondarma erməni vilayəti ləğv edildi. Yerində İravan və Naxçıvan qəzaları yaradıldı. Rus hakimiyyəti xalqın müstəmləkə siyasətinə qarşı mübarizədə yaxından iştirak edən bəy və ağalara etibar etmirdi və məhz bunun nəticəsi idi ki, onları, yəni bəy və ağaları idarə etmə sistemindən uzaqlaşdırırdı və dövlətin bütün pillələrində, yəni idarə etmə orqanlarında onları xristiyan məmurları və rus məmurları ilə əvəz edirdi. Üstəlik, bu məmurlar birbaşa Rusiyanın paytaxtında yerləşən nazirliklərə tabi olmalı idilər. Orada oturan nazirlərin və məmurların isə Qafqazda yaşayan əhalinin, xüsusən də müsəlmanların həyat tərzi, məişət qaydaları haqqında təsəvvürləri yox idi. Şimali Azərbaycanda Ümumrusiya qanunları əsasında fəaliyyət göstərən quberniya, vilayət və qəza məhkəmələri yaradıldı. Məhkəmələr rus dilində və imperiya qanunları əsasında aparılırdı. Şəriət məhkəmələri saxlanıldı. Yalnız kəbin, talaq və vərəsəlik məsələlərinə baxırdı. Kargüzarlıq işləri yalnız rus dilində aparılırdı. Yerli dil və adətənləri bilməyən rus hakimlərinin məhkəmə işlərinə baxması əhalinin böyük narazılığına səbəb olurdu. Rus hökuməti yerli əhali arasında böyük nüfuza malik olan ali müsəlman silkini dövlət vəzifələrindən kənarlaşdırırdı. Ancaq nəzərə almamışdı ki, onların köməyi olmadan demək, yerli əhalini itaətdə saxlaya bilməyəcək. Məhz elə bunun nəticəsi idi ki, 1840-cı il islahatı da uğursuzluqla nəticələndi. Əhalinin bütün təbəqələrində narazılıq yarandı. Hökumət az sonra 1844-cü ildə Qafqazda idarə sistemini yenidən dəyişməli oldu. Belə ki, Cənubi Qafqaz diyarının baş idarəsi ləğv edildi. Cənubi Qafqazda canişinlik idarəsi yaradıldı. Canişin çox böyük hərbi və mülki səlahiyyətlərə malik idi.
İlk Qafqaz canişini qraf Mixail Semyonoviç Varansov oldu. Çar ümid edirdi ki, canişin daima Qafqazda qalaraq yerli şəraitə daha yaxşı bələd olar və idarə işlərində bu xüsusiyyətləri nəzərə alar. Qraf Mixail Varansovun təşəbbüsü ilə 1846-cı il dekabrın 14-də Çar yeni fərman verdi. Cənubi Qafqazın inzibati ərazi quruluşunda bir daha ciddi dəyişikliklər edildi. 1840-cı il islahatından sonra yaradılmış Gürcü İmireti Quberniyası və Xəzər vilayəti ləğv edildi. Əvəzində Tiflis, Kutayiz, Şamaxı və Dərbənd quberniyaları yaradıldı. 1849-cu ildə İravan quberniyası yaradıldı. 1859-cu ildə isə Şamaxıda zəlzələ baş verdiyi üçün Şamaxı quberniyası ləğv edildi. Quberniyanın mərkəzi Bakı şəhəri oldu. 1860-cı ildə Dərbənd quberniyası ləğv edildi və onun tərkibində olan Quba qəzası Bakı quberniyasının tərkibinə qatıldı. 1868-ci ildə Yelizavetpol quberniyası yaradıldı. Rus hökuməti ali müsəlman təbəqəsinin nümayəndələrini idarə etmək işlərindən kənarlaşdırmaqla kifayətlənmədilər. Həmçinin 1841-ci ildə Qazax, Şəmşədil, Borçalı torpaqlarında yaşayan ağaların və eyni ildə Xəzər vilayətinin bəylərinin torpaqlarının müsadirəsinə başladılar. Ağaların əlindən onlara məxsus 102 kənd alındı. Müsadirə edilmiş kəndlərin əvəzinə ağalara yalnız ömürlük təminat verilirdi. Bu təminat irsən keçmirdi. Bu zorakılıq aktları Şimali Azərbaycanın hər yerində böyük narazılıqla qarşılandı. Hökumətə qarşı kütləvi xalq çıxışları baş verdi. Ali təbəqənin və kəndlilərin birgə çıxışları hökuməti bərk təşvişə saldı. Cənubi Qafqazda vəziyyəti öyrənmək üçün göndərilən hərbi nazir Aleksandr Çernişev hökumətin bəyləri dövlət işlərindən uzaqlaşdırmasını və torpaqlarının müsadirəsinin səhv olduğuna etiraf etdi. 1842-ci ildə bəy və ağaların torpaqlarının müsadirəsi dayandırıldı. Çarın 1843-cü ildə imzaladığı fərmanla ali müsəlman təbəqəsinin imtiyazlarının tanınmasına icazə verildi. Qafqaz canişini Mixail Varansova bu təbəqənin mülkiyyət hüquqlarını tənzimləyəcək qanun layihəsini hazırlamaq tapşırıldı. 1843-cü ildən etibarən rəsmi sənədlərdə Azərbaycan ağa və bəyləri ali müsəlman silki adlandırılmağa başlandı. Hazırlanmış qanun layihəsi 6 dekabr 1846-cı ildə Çar tərəfindən reskript şəklində imzalandı. Reskript qanun gücündə olan sənəd buyruq deməkdir. 1846-cı il reskriptinə əsasən mülk, mülkü xalisə və tiyul torpaqları bəy və ağaların mülkiyyəti elan olundu. Bəy və ağalar həmin torpaq sahələrini bağışlamaq, satmaq və nəsildən nəsirə ötürmək hüququ əldə etdilər. Reskriptə görə əvvəllər rəiyyət, rəncbər, nökər, əkər adlanan sahibkar kəndlilərinə ümumi bir ad, mülkədar tabelisi adı verildi. Bəy və ağaların torpaqlarının özgə silklərə keçməsi qadağan olundu. Bəylərə kəndlilər arasında qayda qanun yaratmaq və onlar üzərində polis idarə üsulunu həyata keçirmək hüququ verildi. 1846-cı il reskripti ilə Rus hökuməti ölkəmizdə özünə sosial dayaq yaratmaq sahəsində ilk ciddi addımını atdı. 1847-ci ildə isə Çar hökuməti Şimali Azərbaycanın sahibkar kəndlərində bəy-kəndli münasibətlərini tənzimləmək üçün Kəndli Əsasnamələri adlı sənəd qəbul etdi. Əsasnamədə sahibkar kəndlərinin iqtisadi və hüquqi vəziyyətinə görə aşağıdakı məsələlərə toxunulurdu. Torpaq, vergi, mükəlləfiyyət. Bu sənədə görə 15 yaşına çatmış kişi cinsindən olan hər bir kəndliyə 5 desiyyətin yararlı torpaq verilməli idi. Desiyyətin sahə ölçü vahididir. 1,136 hektara bərabərdir. Bunun əvəzində kəndli, taxıl məhsulunun 10-da 1-ini, çəltik, meyvə, tərəvəz məhsulunun 3-də 1-ini malcəhət vergisi şəklində sahibkarı ödəməli idi. Əgər kəndli torpağını bəyin iş heyvanı, toxumu və alətlərindən istifadə edərək becərirdisə, malcəhət məhsulun 5-də 1-ini təşkil edirdi. Bəy otlaqlarından istifadə müqabilində kəndlilər sahibkara çöpbaşı adlı vergi ödəyirdilər. Bundan başqa kəndlilər, yəni kəndli ailəsindən bir nəfər sahibkarın torpağında biyara çıxmalı idi. Belə ki, həmin kəndli ildə 18 gün heç bir ödənc almadan sahibkarın torpağında əkin-biçin işləri aparmalı idi.
Bütün kəndlilər hamılıqla ildə 2 gün bəy təsərrüfatında əvrəz adlanan ümumi işi yerinə yetirməli idilər. Kəndlilərin yaşayış yerini dəyişib, başqa kəndlərə köçmək hüququ saxlanıldı. Yeni qaydalara əsasən, bəylərə kəndlilər üzərində inzibati, polis və məhkəmə hüququ verildi. Beləliklə, Çar hökumətinin qəbul etdiyi kəndli əsasnamələri adlı sənəd, ali müsəlman təbəqəsi ilə kəndlilər arasında asıllıq münasibətlərini rəsmiləşdirərək qanuni şəkilə saldı. Gördüyünüz kimi, bütün bu islahatlar müstəmləkə xarakteri daşıyırdı. Ancaq müstəmləkə xarakteri daşımasına baxmayaraq, Çar Rusiyası ilə ali müsəlman təbəqəsi arasında ittifaqın yaranmasına şərait yaratdı. Diqqətinizə görə təşəkkür edirəm. Hələlik!